Ərəso. Nə yazır burada? 3-ün üstünə neçə gəlsək 8 eləyəcək. Ədəd oxu üzərində göstər görüm. Ədəd oxu üzərində hesablayırıq. 3'ü. 3-ü tapırıq. 3-ü. Aha, üstünə neçə gəlsən 8 eləyəcək. Say görək. 8. Aha, 2, 3, 4, 5. 5. Afərin. Üstün üstünə 5 gələndə eləyəcək 8. Yazırıq. Boş damanın içində 5 yazırıq Rəsul. Aha. Aha, keçdik aşağı. 4-ün üzərinə neçə gəlsək 9 eləyəcək. Ədəd oxu üzərində göstərək. 4-ü. Aha. 4. Üstünə neçə gəlsək 9 eləyəcək. Damalar, addımları sayaq. 1, 2, 3, 4, 5. 5. Aha. Bura 5. 5 yazırıq. İndi aşağıda çıxmadı. Ondan neçə çıxsaq 3 eləyəcək. Rəsul, gəl göstər görüm. 10. Aha. Çıx görək Rəsul. 3. Hə, 3 eləyəcək. 2, 3, 4, 5, 6, 7. Afərin. 7 addım getsək 3 eləyəcək. 7 addım geriyə gedəndə 3 eləyir. Afərin. Gəl indi bura yenə. 6-dan neçə addım geri getsək 2 eləyəcək. Altını tapaq. Aha, geriyə gedirik. 6'ya. 6, 2-yə qədər geri gedəcəyik. Aha, Ha, bax. burada 2 değil. Yox, sayaq. 6-dan sayaq. Rəsul. Ha 2'ye. Aha. 1, 2, 3, 4, 5. Yox, bir də say, bir də say Rəsul. 3, 4. 4. Afərin, 4. Afərin Rəsul.